Salam əziz izləyicilər. Bugün daha uğurlu bir nəticəmizi sizinlə paylaşacağıq. Ramin bəy bizə müraciət edəndə miopiyadan əziyyət çəkirdi və uzaq görməsi çox zəif idi. Biz dünən əməliyyat icra etdik. Ekzamer lazer əməliyyatından sonra hal-hazırda Raminin görməsi 100% üzərindədir. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mən Ramin. Uzun illər gözdən əziyyət çəkirdim, 8 ildən çoxdur. Araşdırma elədim internetdə, Gülşən xanıma rast gəldim. Müraciət etdim, 100% effekt gördüm, əməliyyat çox uğurlu keçdi, demək olar ki, ağrı hiss eləmədim əməliyyat zamanı, hər kəsə tövsiyə edərdim, çox sağ olun.